Keçən dəfə xarici kanalların birində belə bir video gördüm. Həmin şəxs həftə sonunu müəyyən missiyalar üçün ayırırdı və həmin imkansız missiyaları həyata keçirməklə həm motivasiyasını artırmış olurdu, həm də fokuslanmağı bacarırdı. Və təxmin edəcəyiniz üzrə mən də həmin videoları izləyəndən sonra həftə sonları bu cür missiyaları yerinə yetirməyə qərar verdim. Elə isə bu tərzdə daha çox video görmək üçün kanala abunə olmağı unutmayın. Biz isə başlayaq. Deməli bir gün əvvəlcədən plan qurdum və həmin plana uyğun olaraq 1000 dənə push-ups-ı müəyyən vaxtlara böldüm və müəyyən saylara böldüm. Məsələn, ilk 100 push-ups-ı 50-50 olaraq eləyəcəm və ortada təxminən 10 dəqiqə fasilə verəcəm. Daha sonra digər push-ups-ları 30, 15, 10 olaraq endirəcəm və bir gün ərzində həmin push-ups-ları tamamlayacağımı düşünürəm. Növbəti gün biraz daha erkən oyandım və əvvəlcədən nə edəcəklərimi planlaşdırdım. Yəni, günün hansı hissəsində hansı push-ups-ları eləyəcəm və arasında neçə dəqiqə fasilə olacaq, bunları dəqiqləşdirdim ki, işim asan olsun. Elə oyandıqdan 20 dəqiqə sonra ilk 50 push-ups-ı elədim və artıq növbəti mərhələrdə dediyim kimi sayları azaldacaqdım. Yəni, ilk 100 push-ups-ı 50-50 elədiyimə görə növbəti mərhələrdə 30, daha sonra 15, daha sonra isə 10 olaraq eləyəcəkdim. Beləcə ümum olaraq bir qaydanı istifadə eləmiş oldum ki, həmin qayda sayəsində də saylar getdikcə azalır, amma təşrarların sayı çoxalır. Yəni, ilk push-ups-lar 50 dənə olsa belə, onları 2 təşrar edirəm. Amma növbəti push-ups-lar 30 dənə olanda onları 10 dənə, 15 dənə olanda 20 dənə və ən sonda 10 dənə olanda isə 30 təşrar edəcəm. Beləcə gün ərzində fərqli işlərim olduğuna görə arasında kitab oxuyurdum və kitab oxuyandan sonra yenidən push-ups eləyirdim. Daha sonra bəzi işlərimi kompüterdə həll eləməli olduğuma görə onları həll eləyirdim və yenə müəyyən bir vaxt qoyaraq fasilədən sonra, müəyyən bir dəqiqədən sonra qayıdıb push-ups-ları eləyirdim. Yəni bunları eləmək sizin işinizə və yaxud digər fəaliyyətlərinizə mane olmayacaq, əksinə sizə daha da produktiv olmağa, daha da fokuslamağa kömək edəcək. Ümumiyyətlə, həmin gün səhər yeməyini biraz daha gec yedim, çünki səhər yesəm, yəni oyandığım vaxtda yesəydim, bədənim daha da ağırlaşacaqdı və irəlidə mənə mane olacaqdı. Ona görə də səhər yeməyini 2-3 saat gec yemiş oldum, üstəlik şəkəri azaltdım və su içərkən də az-az içməyə fikir verdim, çünki əgər bir dəfəyə çoxlu su içsəm, 2 gün ərzində minimum 2 litr, 3 litr su içməlisiniz, həmin suyu az-az içməyə çalışdım, çünki bir dəfəyə 1 stəkan və yaxud 2 stəkan su içsəydim, təbii ki, bədənimi ağırlaşdıracaqdı. Bu arada hər dəfə push-ups eləyəndə onu dəftərdə qeyd edirdim. Bu həm ona kömək olur ki, mən artıq nə qədər push-ups elədiyimi bilirəm, həm də ki, məqsədi vizuallaşdırmaq deyilən bir taktikadan istifadə edirdim. Yəni, nə qədər irəli getdiyinizi, nə qədər inkişaf elədiyinizi vizual olaraq görsəniz, bu həm sizə motivasiya vermiş olur, həm də ki, sizi ruhlandırır. Demək olar ki, ilk 500-ü geridə qoymuşam, yəni məqsədin yarısına çatmışam və artıq ağırlığı hiss eləyə bilirəm və ağrını əzələlərimdə hiss eləyə bilirəm. Yeni başlayanda enerjili olduğuma görə o qədər çox hiss olunmurdu və sürətli elədiyimə görə, üstəlik hazır olduğuma görə o qədər çox hiss olunmurdu, amma bunu davamlı şəkildə eləyəndə artıq 500-ə çatdığımda hiss edirəm ki, əzələlərim ağrımağa başlayır və artıq yoruluram. Artıq son 100 push-ups qalanda işləri biraz daha ağırlaşdırmaq istədim. Biraz sətin, biraz daha çətin, daha da çətin, demək olar ki, 50 dənə push-ups qalıb və işi biraz da çətinləşdirmək üçün nə edə bilərəm deyə düşündüm və dağa çıxmağa qərar verdim. Qəbul edirəm ki, bu elə də məntiqli bir qərar deyildi, amma bunu eləmək məcburiyyətindəyim. Dağa çıxdıqdan sonra oradakı mənzərəni, üstəlik gün batımını görəndən sonra push-ups eləmək biraz çətin idi. Bir anlıq challenge-i unudub, biraz baxmağa çalışdıq, amma təbii ki, vaxt azaldığına görə push-ups-lar eləmək məcburiyyətində idim. Demək olar ki, dağda müxtəlif yerlərdə, məsələn, qayalıqların üstündə, bəzi rahat yerlərdə push-ups-lar elədim və son push-ups bu videonun ən çətin hissəsi idi. Və 1000-ci push-ups-ı tamamlayanda sizə gələn özgüvəni heç cür anlada bilmərəm. Beləcə challenge-i bitirmiş oldum, amma orada biraz daha qalmaq istəyirdim, çünki mənzərə möhtəşəm idi və
Ümumiyyətlə, challenge daxilində təbii ki, çətin olduğunu deyə bilərəm, gözlədiyimdən daha çətin idi, çünki kənardan asan görünür, amma onu həqiqətən yoxlayanda çətin olmağını görmək mümkündür. Amma qeyd elədiyim kimi, son push-ups eləyəndə aldığınız enerji, aldığınız özgüvən və aldığınız rahatlıq hər şeyə dəyərdir. Nəticədə bir gün ərzində ki, bir gündən daha qısa sürdü, yəni 24 saatdan daha az müddət sürdü, 1000 push-ups eləməyi tamamladıq və demək olar ki, bu mənim həm daha özgüvənli olmağıma, həm fokuslanmağıma, həm də ki, daha çox motivasiya almağıma imkan verdi. Ümumiyyətlə, mən motivasiyaya güvənmirəm, çünki motivasiya nə qədər güclü olsa da, bir müddətdən sonra o bitmiş olur və bitdikdən sonra artıq sizə həmin işi görməyə məcbur edən bir şey lazımdır. Bunu da ən yaxşı disiplin vasitəsilə həyata keçirmək olar və xoşbəxtlikdən bu etdiyimiz challenge həm də disiplinli olmağımıza kömək edir. Yəni, ümumiyyətlə, 1000 push-ups-ı nə vaxt eləyəcəyik, hansı aralıqlarda eləyəcəyik və neçə dəqiqə fasilə verəcəyik tərzində bölməyimiz və onu dəqiqliklə elə etdirməyimiz bizə həm disiplini, həm də iradəmizi möhkəmləndirməyə kömək edir. Üstəlik bunları elədikdən sonra artıq həm bədəninizdə sağlamlıq cəhətdən yaxşı bir şey qazandırmış olursunuz, həm də ki, mental olaraq daha da güclənmiş olursunuz. Məncə bu challenge-in mental faydaları fiziki faydalarından daha çox idi, çünki nəticədə mən bir idmançı deyiləm və bu kanalda bir idman kanalı deyil. Əslində məqsəd mental olaraq sizi daha da yaxşı hala gətirməkdir, yəni qısacası özümü daha da yaxşı hala gətirməkdir və əgər bu videoya baxıb çıxara biləcəyiniz bir nəticə varsa da, həmin nəticə o olmalıdır ki, əgər daha da iradəli, motivasiyalı, məsuldar və disiplinli olmaq istəyirsinizsə, bu və yaxud buna bənzər challenge-ları yoxlaya bilərsiniz. Yəni, həyatınızda bir bazar gününü buna ayıra bilərsiniz ki, digər günlərdə əgər işiniz yoxdursa, digər günlərdə eləmək mümkündür və bazar günü buna ayıranda artıq həmin gün ərzində bu challenge-ı yerinə yetirib bitirmək sizin üçün bir məqsəd halına gəlir. Və bunu bitirdikdə artıq xırda məqsədləri bitirdiyinizə görə daha böyük məqsədlərə fokuslana bilirsiniz. Üstəlik bədəninizə sağlamlıq cəhətdən yaxşı bir şey qatmış olursunuz və mental olaraq daha da güclənmiş olursunuz. Bunun digər növləri də var bu arada, yəni soyuq vanna qəbul eləmək və s. kimi. İstəsəz onları da yoxlaya bilərsiniz. YouTube-dan, TikTok-dan, Instagram-dan hər yerdən bu haqda məlumat almaq mümkündür. Hələ isə bugün videonu bitirmək istəyirəm, ümid edirəm ki, sizin üçün faydalı olmuş oldu. Başqa videolarda görüşmək ümidi ilə sağlıqla qalın.